Bizim ruhla dayı, Allah koysa inşallah, elə bir vəziyyət yaratmaq lazımdır ki, maliyyə məsələsinin həllini tapmalıdır. Bütün möminlərin evi, eşiyi, maşını, işi, gücü, silahına qədər yanacaq. Hər bir məsələ özünü tapma, həllini tapmalıdır, qardaşım. Göz açıq, bəsirətli möminlər dayanmamalıdırlar. Sosial şəbəkələrdə fəaliyyətləri dayandırmaq olmaz. İnsanları ayıraq. Nə qədər çox insanları ayırsaq bu xəstəliklərdən, patriotizmdən, millətpərəstlikdən, türk-türkün qardaşlıqdan, zibildən, İrana qarşı şeylərdən özümüzü oyatsaq, başqalarını oyatsaq o qədər yaxşıdır.